Dekabrın 15-də Nərimanov rayon məhkəməsində Milli Şuranın Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Vəkil Neymət Kərimlinin verdiyi məlumata görə istintaq tərəfi vəsatəti onunla əsaslandırıb ki, Yaqublu azadlıqda qalmaqla istintaqın gedişinə mani ola və gizlənə bilər. Ən az ittiham tərəfi bir şey başa düşmür ki, Tofiq bəy şərti olaraq azadın məhrum edilib. 2 il 6 ay müddətinə, yanvar ayının 19-da bitir. Bu müddət ərzində 2 il 5 ay ərzində o qaçmayıb, vaxtı-vaxtında çağırışlara gəlib, qeydiyyata düşüb. Və necə olur ki, indi birdən-birə ittiham tərəfi fikirləşdi ki, bu artıq qaça bilər və bu əsaslarla onu seçdi, həbs seçdi. Tofiq bəy dəfələrlə bildirir ki, bu heç bir ona adiyyəti yoxdur, bu yalnız siyasi fəaliyyəti ilə bağlıdır. Müdafiə tərəfi bu iddiaların əsasız olduğuna diqqət çəkib, lakin məhkəmə onların vəsatətlərini təmin etməyib. Tofiq Yaqublunun digər vəkili Agil Layic bildirib ki, siyasətçi ittihamları rədd edir və uydurma olduğunu bildirir. Başqa nə gözləyirdik, heç bir şey də, yəni burdan tutalım ki, yəni boş-boşdan pafosdan qanunlara istinad edeyim, prosedural məcəlləyə istinad edeyim, o qədər sadəlövh deyiləm, siz də sadəlövh deyilsiniz, məndən onu gözləmirsiniz. Və nəticə olaraq qəti imkan tədbiri seçilməli idi, seçən məhkəmə deyil. Başqa məcradır, seçiblər, sadəcə elan olunmasını məhkəməyə saxlayıblar, belə də elan olundu. Yəni, burada başqa bir deyəcək bir şey yox. Tofiq bəy həbsini onun ictimai-siyasi fəaliyyətlə bağlayır və qeyd edir ki, son zamanlar o aktiv olaraq seçki kampaniyasını, növbədən kənar seçki kampaniyasını boykota çağırırdı. Yəni, əsas da onunla əlaqələndirir. Siyasətçinin qızı Nigar Həzi atasının həbsində birbaşa Prezident İlham Əliyevi məsul tutur. Mənim atam ümumiyyətlə mühacir alverinlə məşğul olmayıb, həmişə bu məsələlərdə onun əleyhinə olub, heç vaxt birmənalı olaraq heç vaxt bu məsələlərdə iştirakçı olmayıb və bugün Tofiq Yaqubluya qarşı irəli sürülən bu cinayət işi, bu ittiham quramadı, sifarişlidir, İlham Əliyevin sifarişidir və bugünkü Nərimanov rayon məhkəməsi bugün bu sifarişi icra elədi. Yaqubluya qarşı küllü miqdarda ziyan vurmaqla dələduzluq, bilərəkdən saxta sənədlərdən istifadə etmə maddələri ilə cinayət işi açılıb. Polis əməkdaşlarının onun mənzilində 5000 avro, 2500 manat və həllik sayı məlum olmayan dollar aşkar edildiyi iddia olunur. Yaqublu pulların ona məxsus olmadığını deyir. Bundan öncə Tofiq Yaqublu 2013-cü ildə İsmailı hadisələrindən bir gün sonra həbs edilib və 5 il müddətinə azadlıqdan məhrum edilib. O, 2016-cı ildə əfsərəncamı ilə azadlığa buraxılıb. Siyasətçi 2020-ci ildə də 4 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Həmin dövrdə həbsinə etiraz olaraq aclıq aksiyasına başlayıb və sentyabrın 18-də azadlığa buraxılıb. Yaqublu bir neçə dəfə də inzibati həbs cəzasına məhkum edilib. Azərbaycan hakimiyyəti isə ölkədə bütün fundamental hüquqların tam bərpa edildiyini, insanların iradəsinə görə təqib edilmədiyini bildirir. Siyasi hakimiyyət tənqidləri qəbul etmir və qərəzli hesab edir.